Zaqatalada yeni yetmə dəm qazından zəhərlənərək ölüb. Hadisə rayonun Qazangül qəsəbəsi Seyid Əzim Şirvani küçəsində baş verib. Yaxınlarının dediyinə görə 13 yaşlı gənc vanna otağında halı pisləşərək huşunu itirib. Dərhal hamamdan çıxarılan gəncə yaxınları tərəfindən ilkin tibbi yardım göstərilib. Daha sonra xəstəxanaya aparılıb. Ham vurdular, ham bunu da şeyler dağıdı, vurup dağıdı. Sifte oradan şey fordaşkanı sındırdılar. Gördü ki uşaq sarılı, uşaq yerdə. Sonra tabii kuru buranı dağıdı. İçeri gördük ki, tek çıxartıq bunu, uzatıq burada, onu şimdi nəfəs verdik, elədik. Əmələ gəlmədi, dərslər az apardıq onu. 13 yaşlı Akif Xasiyev komatoz vəziyyətdə Zaqatal rayon mərkəzi xəstəxanasına daxil olub. Müayinə zamanı onun yaşadığı evin vanna otağında dəm qazından zəhərləndiyi məlum olub. Həkimlərin səyinə baxmayaraq Akif Xasiyev xəstəxanaya daxil olduqdan bir qədər sonra dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.